bir canlının yaşamaq hüququ var, elə heyvanlarında. Avropanın bir çox ölkələrində heyvanların hüquqlarını müdafiə edən qanunlar qəbul edilib. Məsələn, Almanya Konstitusiyasına əsasən, müəyyən hallarda heyvanları kinoya çəkmək qadağandır, əgər çəkilişlər onlara əziyyət verirsə. Avstraliyada isə hətta cücələri sıx qəfəsdə saxlamaq, itlərin quyruğunu, yaxud qulağını kəsmək, mal qaranı sıx iplə bağlamaq da qanun pozuntusu hesab olunur. Qanuna görə şir və digər yırtıcıları sirkdə saxlamaq da olmaz. Avstraliyada hətta itləri zəncirləmək belə qadağandır. Qanunları pozan Avstraliyalını 15 min dollara qədər cərimə gözləyir. İtaliyada isə öz itini yaxud pişiyini küçəyə atan şəxslər məsuliyyət daşıyırlar. Bu cinayəti törədənləri ya 10 min avro məbləğində cərimə, ya da bir illik həbs cəzası gözləyir. Evdə heyvan bəsləməklə yanaşı, həm də bəzən küçədə sahibsiz heyvanlara da rast gəlirik. Bəs onların hüquqları yoxdur. Sahibsiz heyvanları necə qorumaq lazımdır? Gördüyünüz kimi Bakı Dövlət Universitetinin qarşısındayım. Gəlin görək tələbələr mənim sualıma necə cavab verəcəklər? Haradasa küçədə bir heyvan gördüyüdə və yaxud da it, pişik, ona müəyyən azdırsa, müəyyən qidalarla qidalandırıram və yaxud da müəyyən qədər soyuqdursa, hava soyuqdursa, onu götürüb saxlayıram. Marağında deyil. Heç vaxtda maraqlanmamışam. Ev heyvanı deyilsə, onun yaşamaq, əziyyət verməsə, sadəcə yeməyini versə, əzlətsə, onun hüquqlarını qoruması deməkdir. Qoruyanı qoruyuram, yəni onlar da insanlar kimi canlı. Bir ev heyvanı saxlayır, mən həyətdə bir pişik var, həmişə ona yaxşı baxırıq. Heyvanları məsələn öldürürlər ki, müxtəlif geyim düzəltmək üçün, bunların qarşısını almaq lazımdır. Əgər bunu bu heyvanı saxlaya bilməyəcəksə, ona lazım olan qayğına, lazımı baxım, yəni ki, lazımı səviyyədə baxa bilməyəcəksə, o heyvanı məncə almamalıdır. Küçədə qalan heyvanlar üçün əgər xəstəsə, onlar üçün bir bilməmə idarə və sanatoriya tipli bir şey olmalıdır. Yəni, onlar yığışdırmalıdır, orada saxlanılmalıdır. Yəni, haradasə əgər heyvan görürsünüzsə, zədəli və yaxud nəsə bir problemi varsa, onu kömək eləmək lazımdır. Hər halda ən azından insanlıq borcumuzdur. Hər halda sahibsiz heyvanların məhvi humanizmə ziddir. Bu, insanlığa yaraşmayan davranışdır. Odur ki, heyvanları incitmək əvəzinə onların qayğısına qalaq. Ən az ona görə ki, hər hansı bir heyvanın nəslinin tükənməsi təbiətin balansının pozulması deməkdir. Bu isə ilk olaraq elə bizim özümüz üçün zərərlidir.